Bize belgelenen kanun kaydalara əməl kılgan halda hizmet faaliyetimizi alıp paramız. Beymalar spirtli içimlik istimal kılıp avtotransport vasitasını başka hareket tuttunuz. İltimaz, ağa, öbürmem, getirin. Spirtli içimlik istimal kıldınız mı? Hıdı gel tuttu. Bana itibarlı olun, yol hareketi kaydalarına əməl kılın. Hizmet inspektörünün kanuni talebini becermedim, şükür. Ben 10 yan tarafı dayandım, 10 yan tarafı adamım cümleyin. 10 yan tarafı dayandım, arka neksi kesip öttüm, arka neksi ayıklanma geldi dedim ağa. Size körünerli tarzda yol patrol hizmeti inspektörü toktaş işarasını verdim, ben özüm görüntüp başıyordu. Oylamadım ben mağabey emme geldi. He, haydalçılık yoklamanız var mı? Bir dakika gidip. Yok mu yanınızda? Var, bir dakika. Şahsınız taşkılaç hücreti yok mu? Biometrik pasport mu, ya ki bir ID kartınız mı? Yok hein? Hürmetli haydavçı, sizə nisbətən bilgilənən tərtibdə məmuri bəyannama rəsmiləşdirilədi. Yəni, haydavçılıq guvohnaməsi, avtotransport vasitəsini başqarı birgəlikiyiz. Şu bilən birgəlikdə yol patrul xizməti inspektorunun qanuni tələbini bəcərməyənliyiniz üçün. Bundakı etibarlı olun, yol hərəkəti qaydalarına əməl qılın. Hüccətləriniz var mı? Var mı? Yox, hein? Transport vasitəsinin təqişli hüccətlə bilən başqarış gərək ki, haydavçılıq guvohnaməsi alğan mısınız? Haydavçılıq guvohnaməsi almasından yetərli, yəni bilimləri egə olmasından uşub avtomaşinlə başqa hərəkət edirsiniz. Mümkün əməsliyini biləsinizmi? Transport vasitəsinin başqarış hüququ yox sizdə. Sizə nisbətən belgilənən tərtibdə məmuri bəyannama rəsmiləşdirilədi. Məmuri cavabkarlıq prosedur kodeksinin 135-ci maddəsinə əsasən. Avtotransport vasitəniz vaxtincəlik cərimə meydanına qoydurulur. Bundakı etibarlı olun. Toxta teşhir tutmaz. Haydavçılıq guvohnaməsini təqdim qıl ölməyin durursunuz. Şu bilən birgəlikdə ID kartı ya ki biometrik pasportam sonra tutmaz. Ulanı ham təqdim qıl ölməyin durursunuz. Təqişli hüccətlər bilən avtotransport vasitəsini başqarış gərək bu. Az elektron planşet arqalı şəxsiniz anıqlıq kiritələdi. Sizə nisbətən bilgilənən tərtibdə məmur bəyannama rəsmiləşdirilədi. Avtotransport vasitəsi vaxtincəlik uşaq duruşu üçün cərimə meydanına qoydurulardı. Bundan ki etibarlı olun. Yol hərəkət qaydalarına əməl qılın. Hüccətləriniz var mı ki? Han, baba bir dənə marka maşınınız var. Yanınızda yok mu hazır? Yok, yanımda aldık bir tane. Şahsınız tasdiklavçı, biometrik pasport mu, ID kartı mı yok mu? Pasport prava arka maşında tuttu. Arka maşında tuttu. Ben kavarım yok edin, bunda tutmaya geldi. Ya siz transport vasitəsini başka hareket yaptınız ki? Tamam, bundan dur verdi, bilmedi. Al bunu götürken ben kalk gitken. Size bilgilenen tertipte memur bir anlama resmileştirilirdi. Avtotransport vasitası. Cerime meydanına koydurulurdu. Tekişli hüccetlersiz, avtomaşina başka giyeniz için. Yol patrol hizmeti inspektörlerin yanında her kıl tür yüklerini gözetip, kette tezlikte başka getik kaldınız. Hazır. Küzeti gel tutmaz, transport vasitanız buna kuma batırsınız. Doğru mu? Hayda çok yok namazı var mı? Alğan mısınız? Yok, indi kuda kadar düşebdi. İndi alasın sen? Düşebdi kuda kadar. Şünçerle aytılıp durdu, şünçerle çüntürülüp durdu. Heyda uçuluk yuvaklamasını iyi gelmeme, heyda uçuluğunu yol transport hadiselerinde uçuran heyda uçuluğunu gözetip durmaz. Fukaralar durdu şöyle, birer bir halet olsa yakışıp olmasaydı ki. Size bilgilenen tertipte memur bir anlama resmileştirilirdi, şahsınıza anıklık girtilirdi. Transport vasitanız bu vaxtı içerik cerime meydana koydurulardı. Hazırki gündə ayrım haydavçılarımız tamamından məhz xalətdə, yəni spirtli içimlik istimal qılıb, transport vasitəsinin başqa xalətləri köp gözətib tutdu. Spirtli içimlik təsiri də avto xalətkətki uçuraş xalətlərəm olub tutdu. Şünçəli aytılıb tutdu, şünçəli çüntürülüb tutdu. Siz BMW-lar spirtli içimlik istimal qılıb, avto transport vasitəsinin başqa hərəkət tutursunuz. Hazır yol patrol xizməti inspektorən toxtatıb tutdu, toxtamasına hərəkətlənib tutursunuz. Karama karşı yolanışa çıxıb tutursunuz. Sizə hazır bilgilənən tərtibdə məmuri cavabkarlıq torsiyyə kodeksinin 131-ci maddəsinə əsasən məmuri bəyannama rəsmiləşdirildi. Yəni transport vasitəsini spirtli içimlik istimal qılıb başqarı bilgəniz üçün. Transport vasitəsi vaxtincəlik uşaqdırışı üçün cərimə meydana qoydurulardı.